Bakının Nizami rayonundakı 10 saylı tam orta məktəbin binasının əsaslı təmir və yenidən qurmadan sonra sentyabrın 5-də açılışı olub. Prezident İlham Əliyev məktəbdə yenidən qurmadan sonra yaradılan şəraitlə tanış olub. Dövlət başına məlumat verilib ki, məktəbin 1176 şagird yerli mövcud korpusu 1979-cu ildən fəaliyyət göstərir. Məktəbin binasında bugünə dək əsaslı təmir işləri aparılmamışdı. Məktəbdə 49 sinif, 2 informatika, 3 laboratoriya otağı, idman və akt zalları, hərbi otaq və yeməkxana fəaliyyət göstərir. Yenidən qurulan məktəb binasında şagirdlərin yüksək səviyyədə təhsil almaları üçün hər tərəfli şərait yaradılıb. Otaqlar, dərs vəsaitləri, internet, mebel, invertar və digər zəruri avadanlıqlarla təchiz edilib. Təhsil müəssisələrinin həyətində abadlıq işləri aparılıb, yaşıllıq salınıb, işıqlandırma sistemi quraşdırılıb.